Artıq 2 gündür ki, yayılan məlumatlara görə Gəncənin İcra Hakimiyyətinin başçısı güllələnib. Bəzi mənbələr onun öldüyünü, bəzi mənbələr isə ağır yaralandığını bildirir. Sizdə bunlardan hansı məlumatlar var? Biz məcburuq ki, rəsmi məlumatlara daha çox istinad edək. Çünki indiki şərait, belə bir şəraitlərdə xəbər axınının və müxtəlif xəbərlərin getdikcə daha çox dolaşdığı bir ortamda rəsmi xəbərlərin istinad eləmək daha doğrudur. Çünki rəsmi xəbərlərdə nəyisə gizlədilməsinin mənası da yoxdur. Çünki hücumun olduğu ilə bağlı, yəni güllələnmə faktının, hücum faktının olduğu ilə bağlı vəziyyət gizlədilmir. Yəni rəsmi açıqlamalarda da həm Daxili İşlər Nazirliyinin, həm Baş Prokurorluğun, həm Dövlət Təhlükəsizlik Xidmətinin açıqlamasında da belə bir hücum faktının olduğu təsdiqlənib. Bu hadisənin hakimiyyətə, ümumiyyətlə məmurlara bir siqnal kimi dəyərləndirmək olarmı? Əslində bu hadisənin kriminal dan qaynaqlandığını və yaxud da icra hakimiyyətinin başçısının Gəncə şəhərində qeyri-qanuni əməllərindən doğduğunu haqqında hələlik bir əlimizdə məlumat yoxdur. Amma ən azından Gəncəlilərin özlərinin və Gəncədə yaşayanların dediyinə görə mülkiyyət toxunulmazlığı ilə bağlı problemlər olub, biznesin işinə ciddi müdaxilələr olub, həmin şəhərdə icra başçısının dönəmində. Yəni kriminalla paralel olaraq biznesin fəaliyyətinə də maneçiliyin olduğu ilə bağlı ciddi məlumatlar var. Bu əslində məmurlara bu tipli siqnal olmalıdır ki, kimin səlahiyyəti varsa, böyük səlahiyyəti varsa, onun həm də məsuliyyəti var. Bizdə çox zaman məmurlar səlahiyyətdən geninə boluna istifadə edirlər, səlahiyyətdən geninə boluna həm də pul qazanırlar. Amma bunun məsuliyyət doğurduğunu və vətəndaş qarşısında, dövlət orqanları qarşısında məsuliyyətli olduğunu anlamırlar. Və bu hadisə bir daha sübut elədi ki, səlahiyyətli şəxslər özlərinin məsuliyyətini anlamalı, məsuliyyətini dərk etməli və məsuliyyətli davranmağa borclu olmalıdırlar. Yəni ən azından bu hadisənin ilkin verdiyi mesaj bundan ibarətdir. Bu Azərbaycanda ilk bəlkə də ölüm hadisəsidir ki, sosial şəbəkədə hər kəs bunu sevinclə qarşılayır. Yəqin siz də bunu şahid olmuşsunuz. Sizcə səbəb nədir insanlar belə münasibət göstərir? Əslində hələ ölüm hadisəsinin olub-olmadığı dəqiq deyil. Yaralanma hadisəsinin olduğu təsdiqlənib. Amma ən azından sosial şəbəkələrdə belə bir reaksiyanın olması təəssüf doğurur məndə. Şəxsən məndə təəssüf doğurur. Çünki terror terrordur, cinayət cinayətdir. Kimə qarşı istifadə olunmasından asılı olmayaraq. Çünki biz hüquqi dövlət qurmaq istəyirik, demokratik dövlət qurmaq istəyirik. Hüquqi dövlətdə hər kəs qanun qarşısında bərabərdir. Və bu bərabərlik prinsipi pozulmamalıdır. Amma bu həm də bir mesajdır. Mesaj cəmiyyətə və hakim strukturlara bir mesajdır ki, insanların, illərlə insanların çağırışlarına cavab verməyən, gözləntilərini doğrulmayan məmurların başına pis hadisə gəldikdə belə insanlar sevinə bilər. Əslində bu ölkədə nə qədər neqativ enerjinin yığıldığının bir də göstəricisidir ki, ölkədə çox ciddi negativ enerji yığılıb cəmiyyətin daxilində. Bu hər zaman partlaya bilər və Allah göstərməsin, çox pis hadisələrə gətirib çıxarda bilər. Yəni, bundan hamı dərs çıxartmalıdır. Amma bir daha təkrarlayıram ki, yaxsən məndə təəssüf doğurur. Yəni, kimliyindən asılı olmayaraq insanın başına gələn pis hadisəyə sevinmək və yaxud da buna belə reaksiya göstərmək ən azından demokratik prinsiplərə və insan haqları nöqteyi nəzərindən doğru deyil. Və mən əgər yaralanıbsa və xəstəxanadadsa, o həmin insana şəfalar diləyirəm. Həm də ona görə ki, sabah etdiyi əməllərə görə məhkəmə qarşısında və ədalət qarşısında cavab verməli olsun. Yəni, mütləq hamı etdiyi əməllərə görə ədalət məhkəməsində məhkum olunmalıdır. Azərbaycanda isə ən böyük problem odur ki, bütün sahələrdə ədalət yoxdur, ədalət hissi yoxdur, insanlar ədalətin olduğunu hiss etmir. Məhkəmələr isə ümumiyyətlə ədalətsizliyin pik nöqtəsidir. Yəni, insanlar məhkəmələrə inanmır. Amma mən arzu edirəm ki, o tipli insanlar etdiyi əməllərə görə günün birində ədalət məhkəməsi qarşısında cavab verməli olsunlar. Bu açıdan sonra digər məmurlar və icra başçıları sizcə bir qədər yumşalma olarmı onların fəaliyyətində? Bunu demək çətindir. Yəni, bir daha ona görə təkrar edirəm ki, sistemin özünün oyun qaydaları var. Yerli icra hakimiyyətləri yerli xan rolunu oynayır, yerli mütləq hakim rolunu oynayır. Və bu dəyişdirilməlidir. Əslində, Azərbaycan sivil qaydada idarə olunmalıdır. Yəni, yerli icra strukturları tamamilə ləğv edilib, yerli özünü idarə etmə strukturlarına keçid olmalı, yerli strukturlara seçkilər olmalıdır və seçkilər Gəncə kimi böyük şəhərin niyə meri olmasın? Gəncədə mer seçkiləri nədən olmasın?
Gəncə niyə özünə mer seçməsin? Bakı niyə özünə mer seçməsin? Yəni bu nöqteyi nəzərdən təbii ki, Azərbaycanda tək məmurların insafına buraxılacaq bir məsələ deyil bu. Sistem dəyişikliklərini tələb edən bir məsələdir və sistem dəyişdirilməli, yerli özünü idarə etmə institutları formalaşmalı və yerli seçkilər keçirilməlidir.